Biz defalarla öğretilmiş adamlar tarafından biz dövülmüşük, söylülmüşük. Ha. Biz de bayrağı çalındı. Dövülmüşük, söylülmüşük. Bize şikayete bakılmıyor. Benim işsiz bir vəziyyətdəyəm. Anam işləmir, mən işləmirəm. Dəfələrlə mən Füzuli rayonunun icra başçısına müraciət eləmişəm. Məni ötüşdürüblər. Füzuli rayonunda bir monopoliya var. Rüşvət baş alıb gedir. Kanalımıza müraciət edən Füzuli rayon Zobucuq qəsəbəsində yaşayan Elçin Əsadov anası və qızı ilə aksiya keçirib. Elçin Əsadov rayonda ona qarşı edilən haqsızlıqlardan şikayətçidir. Vətəndaş əlinə ağ bayraq alaraq ikinci ölkəyə getmək istədiyini bildirib. Mən ali təhsili Poltenikin üstünü bitirmişəm. Mənim anamın ağzına söyür, mənim üzümə söyür. Həmin polislər niyə o cinayətkəri, məni söyüb təhqir eləyənləri niyə çağırıb söhbət eləmir? Bu mənim uşağım, anasız böyüdürəm. Bu da mənim 70 yaşında anam. Nə həkim apara bilirəm, nə daba dərman eləyə bilirəm. Mənim bircə dənə yolum var ki, mən Füzulidən imtina eləyəm, çıxam gedəm. Hamısı oliqarxlar yığışıb bura. 100 hektarlarla yer əkirlər. Mən işsizəm, dolana bilmirəm, yaşaya bilmirəm. Dəfələrlə prezident İlham Əliyevə mən məktub yazmışam. İlham Əliyev bilmirəm görüb görməyib, məktuba cavab verilməyibdi. Xahiş edirəm bizi Füzuli rayonundan başqa dövlətə yönləndirəsiniz. Mən imtina edirəm mən Füzuli rayonunda. Çünki Füzuli rayonunun icra başçısı öz keflərindədir. Öz adamlarını işə götürürlər. Başqa yolu yoxdur. Xahiş edirəm mənim bu şikayətimə baxılsın. Mən indi keçirəm Ermənistana.